Məni görməmsən sən. Bəzən büdrəmişəm düzü yanında, sevgidən salmışam sözü yanında. Min dəfə keçmişəm ağzı yanında, məni görməmsən, görməmsən sən. Gözlərim həsrətlə dolub qalmışam, yolunda gül kimi solub qalmışam. Üzdə gələndə dolub qalmışam, məni görməmsən, görməmsən sən. İzini ömrümə düzüb keçmişsən, keçdiyin yollardan bezib keçmişsən. Yandan dolur, üzüb keçmişsən, məni görməmsən, görməmsən sən. Mənə mi veribsən sənsiz küçəni, alıb aparıbsan sihirli gecəni, yalancı yuxular aldadıb səni, məni görməmsən, görməmsən sən. Yaxşı istəyibsən, yaman tapıbsan, günəş axtarıbsan, duman tapıbsan, həqiqət gəzibsən, yalan tapıbsan, məni görməmsən, görməmsən sən. Dönüb-dönüb boylanmısan ötəlisəsən, mən sənin üçün yarpaq da kəsən, xətrinə deyməsin, çoxsan, yanəsən, məni görməmsən, görməmsən sən. Payız demirəm ki, ömrün yaz olsun, yüz ildə, min ildə sənə az olsun. Ölsən, baş daşıma bu söz yazılsın, məni görməmsən, görməmsən sən. Ölsən, baş daşıma bu söz yazılsın, məni görməmsən, görməmsən sən. Görməmsən sən. Dinlədiyiniz üçün çox sağ olun, əziz dostlar, kanalımızın dəyərli izləyiciləri. Əziz dostlar, bəyəndiyiniz şeyləri like etməyi və YouTube-da İlqar Unuslu kanala abunə olmaq da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyilə, sağ salamat, xoşça qalın.